Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə əslində bunu keçməkdə məqsədim odur ki, bizim Azərbaycanımızın gözəl yerləri var, hansı ki, xaricdən turistlər gəlib, Azərbaycanımızın gözəl yerlərini görmək istəyirlər və eyni zamanda da pullarımızı da tanımaq istəyirlər. O yüzdən mən də düşündüm ki, əgər ki, Azərbaycandan xarici gedib, gəzib onun pulunu tanıyıqsa, niyə də xaricdən gəlib Azərbaycan gəzib, yəni gözəl Azərbaycanımızı və onun pullarını insanlar tanımasına. Və keçməkdə məqsədim də budur ki, Azərbaycanımızın da gözəl rayonları var, hansı ki, bunları da sizlərə gələcəkdir, sizlərə paylaşacağım. Paylaşmamışdan qabaq da demək istəyirəm ki, əziz və dəyərli izləyicilər, məni xaricdən izləyənlər xüsusilə səslənirəm. Təbii ki, Azərbaycanda yaşayanlar bu pulu hamısı tanıyır, amma xaricdə olan yəni turist kimi Azərbaycan gəlib gəzmək istəyənlər deməli bu pulla tanış deyil və mən xüsusilə onlar üçün çəkmək istəyirəm ki, gəlib gözəl Azərbaycanımızı gəzərkən bu arada mənim videoma baxmaqla da, pullarla da tanış olsun. Deməli, baxın, bu bir qəpik tapa bilmədim, məndə evdə yox idi. Yəni, əslində, var, ümumiyyətlə, məndə evdə yox idi, yoxsa bir qəpik ilə çəkərdim. İndi çalışacağım ki, onu da tapıb, ümumilikdə hissə-hissə olsa da hələlik bunu çəkim. Digər pullar da məndə olmayan hansı ki, onları da çalışacağım ki, tapıb sizlər üçün paylaşım. Yəni, yenə də deyirəm dəfələrlə ki, xaricdən gələn vətəndaşlar Azərbaycan turist kimi gəlib gözəl Azərbaycanımızı xarici təqdim etmək istəyən vətəndaşlar var ki, turistlərimiz var ki, onlar üçün xüsusi bu videonu çəkəm. Təbii ki, mən də inşallah ki, Allahın köməkliyi ilə Azərbaycanın gözəl yerlərini çəkərək paylaşacağım, insanlar görsünlər deyə. Əvvəlcə, məsələn, bu 3 qəpikdir. Bunu mən sizə xüsusilə göstərim. 3 qəpikdir. Baxın. Bu Azərbaycan Respublikası yazılıb üstündə də bayrağımızın şəkli var. Sonra digər tərəfini keçək, görək ki, digər tərəfində nə var. Digər tərəfində də baxın belə. Əminəm ki, yaxşı görsənə sizlər üçün biraz işıq düşür. Baxın, bu bizim 3 qəpiyimizdir. Daha sonra keçək. Keçək. 5 qəpiyimizə. Bu bizim 5 qəpiyimizdir. Yəni 3 qəpik kimi üzərində bayraq şəkli var. Və digər üzünə də keçək. Bu da bizim qız qalasıdır. Ki, hansı ki, onu da inşallah yəqin ki, sizlər üçün uzaqdan da olsa paylaşmağa çalışacağam. Gələcək zamanlarda yəni. Bu da bizim 5 qəpiyimizdir. Gördüyünüz kimi. Sonra bu nədir? Bu 10 qəpikdir. Görürsünüz? Bu bizim 10 qəpikdir. Baxın, rəngi də fərqlənir. Rəngi də göstərim sizə həmən. Görürsünüz, rəngləri də fərqlənir. İndi düzdür, bu əslində təzə olanda belə çox qəşəng paltı olur. Sonra işləndikcə biraz belə olur da. Yəni təzə olanda daha rəngi qəşəng olur. Yəni təzə bu axılanda. Mən indi bu pulla mən çoxdan da mən qəpik xoşlayıram yığmağı. Çoxdan da məndə qalmışdı evdə. Onun üzrə düşündüm ki, bunun videosunu da çəkib insanlara paylaşım deyə. Bu 10 qəpikdir. Baxın, görsünüz. Nə gözlərdir. Papay parlayır. Bu təzə qalıb biraz. Və digər özünə də çevirək. Bu da bizim həmişəki kimi ilk öncə gəldiyimiz milli bayrağımız və göstərir Azərbaycan Respublikasının milli bayrağı aşağısında yazılıb 10 qəpik. Sonra 20 qəpik göstərək. Bu da eyni o şəkildədir. Baxın. Görsünüz. Necədir? Pulağımız necədir gözəldir. Baxın.
Bu da rəngi fərqlənir. Görürsünüz, rənglərinə bir dənə, bunu əl qəpik deməmişdən sizə, rənglərinə bir dənə baxın, zəhmət olmasa. Görürsünüz, deməli, baxın, 3 qəpikdir. Sonra hamısında Azərbaycanın bayrağının şəkli var. Gözəl Azərbaycanımızın bayrağının şəkli var. Bunu Ömərli gəlici paylaşan olmayıb heç. İstədim ki, təbii ki, də türk arkadaşlarımız da bilsinlər və digər türk qardaşlarımız daha doğrusu canlarımız bilsinlər, yəni görməyənlər varsa pulu, digər xarici ölkələrdən də bizim pulumuzu görməyənlər varsa bu arada görsünlər. Bunu nəzərinizə çatdığım ki, yeni 1 manat, 5 manatı mən sizlərlə paylaşmışdım. Vlog şəklində də olsa, qısa bir şəkildə paylaşmışam. Oradan baxaq, yeni çıxan pulumuzla da tanış ola bilərsiniz. Digər pullarımız da indi hal-hazırda məndə yoxdur, amma olduqca sizlərə vlog şəklində də olsa paylaşmağa çalışacağım. Amma mütləqa mənim videomu izləyin ki, orada siz onu görə biləsiniz. Sonra baxalım, görürsünüz. Burada da, burada amma rəngi fərqlidir. Baxın, burada rəngi belədir, biraz açıq rəngdədir. Burada biraz tünd rəngdədir. İndi mən bilmirəm, bu pul qalıb belə, yəni tünd olub, əvvəl açıq olub, onu da bilmirəm. Çünki mən, yenə deyirəm, mən çoxdandan qalan qəpiyim olduğuna görə. Amma siz yenə də ən azından bu 100% qalıb belə olub. Məncə bu rəngi belə olmalıydı. Yəni, bilən Azərbaycanlı izləyicilərin varsa, o altına yaza bilərlər təbii ki də. Bu, görürsünüz, rəngi, məncə bununla bunun rəngi eyni olmalıdır. 3 qəpiyi, 5 qəpiyi, bir də 1 qəpiyimiz də bu rəngdə olmalıdır. 1 qəpik mən qəpiklərin arasında tapa bilməmişəm. Amma yenə də buna rağmən sizlərlə inşallah tapanda paylaşacağım. Sonra bu 50 qəpikdir. Baxın, 1 qəpik də belə rəngdədir. Yenə belə bu şəkildə də üzərində Azərbaycan bayrağı var. Və belə yazılıb, aşağısına 1 qəpik yazılıb. Arxasını bilməyəm, yalan deyərəm. Yəni, arxa hissəsindən nəzərdə tutulur. 50 qəpik, bu da Azərbaycan bayrağıdır. Yenə, baxın, 50 qəpik yazılıb. Sonra bunu belə eləyəndə, görsünüz, yenə burada neft boğumuzdur, səhv etməmsə, onun şəklidir və bu da göstərilib. Bunun da rəngi bunlardan fərqlənsin deyə, baxın, burada görsünüz, biraz qırmızı, burada sarı, burada fərqlənsin deyə, yəni dəmir 50 qəpik olduğu fərqlənməsi üçün bu rəngi ilə bu rəngi başqadır. Yəni, o yüzdən qəpiyin fərqlənir. Yəni, bilinir, baxanda bilinir ki, bizə çatan hissədə, əgər məsələn, uzaqdan görməyən insanlar varsa, təbii ki də həmin anda baxıb bilə bilirlər ki, 50 qəpikdir. Mən o əlimə çatan hissədə biləyəm ki, bu 50 qəpikdir. Çünki rəngləri fərqlənir o yüzdən. Belə bu qədər sizə video çəkmək istədim. Bilmirəm, nə dərəcədə faydalı oldu izləyicilərim üçün. Mən əminəm ki, bu xaricdə yaşayan izləyicilər və hansı ki Azərbaycana turist kimi gəlib və Azərbaycanın pulunu ümumiyyətlə maraqlanmaq istəyən izləyicilər üçün çox faydalı video olmuşdur. Hal-hazırda mən sizlə burada video çəkəcəyəm, bir qəpik axtarıram. Ki, əgər ki, burada mən bir qəpik tapa bilsəydim, onu da paylaşardım. Bilməyəm, tapa bilmədim, bir qəpik tapa bilmədim. İnşallah hər kəs çansa tapsam, onu mütləxə sizlərlə paylaşacaq və belə. Bu da mənim üçün bir video oldu. Əminəm ki, bəyənəcəksiniz. Təşəkkürümü bildirəm hər kəsə mən videomu baxıb, izləyib və bəyəndiyi üçün çox təşəkkürümü bildirəm. Bu qədər. Mütləqa gəlin, Azərbaycanın gözəl yerlərini gəzin və pulları ilə tanış olun. Həm də videomu izləyin. Bu xüsusi xarici vətəndaşlara üzüm tutub demək istəyirəm. Çünki xaricdən də mən izləyənlər var, bilirəm, əminəm. Təşəkkür bildirəm onlara da mən izlədikləri üçün. Və sağ olun, Allaha əmanət olun. Xoşçakalın.